Avqustun 15-də Azərbaycan Milli Elmlər Akademiyasının əsas binasında görkəmli alim və ictimai xadim, dünya şöhrətli cərrah, Paris Beynəlxalq Cərrahlar Akademiyasının həqiqi üzvü professor Cavad Heyətlə vida mərasimi keçirilib. Mərasimdə hökumət rəsmiləri, elm və mədəniyyət xadimləri, ziyalılar, ictimaiyyət nümayəndələri iştirak ediblər. Tədbiri giriş nitqi ilə akademiyanın vitse-prezidenti akademik İbrahim Quliyev açaraq alimin həyat və yaradıcılığı haqqında məlumat verib. Bildirib ki, 1925-ci il mayın 24-də Təbriz şəhərində anadan olan Cavad Heyət Tehran və İstanbul Universitetlərinin tibb fakültəsində təhsil almış, Paris Universitetində cərrahlıq ixtisasına yiyələnmişdi. Ürək üzərində apardığı uğurlu əməliyyatlar ona dünya şöhrəti qazandırmışdı. Natiq Azərbaycanın dünyada müsbət imicinin formalaşmasında və xalqımızın dünya elminə inteqrasiyası istiqamətində alimin müstəsna xidmətlərə malik olduğunu vurğulayıb. Tədbirdə həmçinin çıxış edən Azərbaycan Yazıçılar Birliyinin sədri Anar Rzayev, Şimali və Cənubi Azərbaycanın böyük vətənpərvər övladı Cavad Heyətin istedadlı cərrah olmaqla yanaşı, Azərbaycan ədəbiyyatına, dilinə və tarixinə ləyaqətə xidmət etməsinə söz açıb. Sonra humanitar və ictimai elmlər bölməsinin akademik katibi, akademik Teymur Kərimli, tanınmış cərrah professor Hidayət İsayev, Dilçilik İnstitutunun direktoru vəzifəsini icra edən akademik Tofiq Həciyev çıxış edərək alimin Azərbaycan elminin inkişafı istiqamətində həyata keçirdiyi xidmətlərdən danışıblar. Sonda mərhumun ailə üzvləri adından professor Ağabey Azərbaycana çıxış edərək mərhumla bağlı xatirələrini bölüşüb. Sonra alimin cənazəsi son mənzilə yola salınıb. Mərhum 2-ci fərq xiyabanında torpağa tapşırılıb. Allah rəhmət eləsin. Fərid Həşimov, Sənan Salmanov, Ziya Xudiyev, Elm TV.